Azərbaycanda sahibkar və fərdi şəxslərin problemli kreditlərinin məbləği region ölkələr arasında ən yüksək səviyyədədir. Qaytarılmasında çətinlik yaranan kreditlərin həcmi ümumi kredit portfelinin 15%-nə çatır. Bu isə dünya üzrə qəbul olunmuş 6%-lik orta göstəricinin az qala 3 dəfə üstələnməsi deməkdir. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin rəisi, sonrasa Nəqliyyat Nazirinin müavini olmuş Arif Əsgərovun milyonlarla manatlıq dələduzluq işinə istintaqa cəlb edilmiş baldızı oğlu Rahib Hüseynov 4 gündür ki yoxa çıxıb. Rahib Hüseynovun anası Lətifə Hüseynova Arif Əsgərovun malikanəsinin qapısı önündə ağlayaraq ondan oğlunun taleyinə aydınlıq gətirməsini xahiş edir. Qadın deyir ki, oğlunun yoxa çıxmasında Arif Əsgərovun oğlu Elnar Əsgərovun əli ola bilər. Lətifə Hüseynova və əri İsmail Hüseynov bugün Arif Əsgərovun dəbdəbəli imarətinin qarşısına gediblər. Qapını döysələr də açan olmayıb. Lətifə Hüseynova bacısının və bacısı oğlunun onlara divan tutduqlarını deyir. Kanal 24 internet televiziyasının yaydığı kadrlara görə Lətifə Hüseynova və əri İsmail Hüseynov bugün Arif Əsgərovun dəbdəbəli imarətinin qarşısına gediblər. Qapını döysələr də açan olmayıb. Lətifə Hüseynova bacısının və bacısı oğlunun onlara divan tutduqlarını deyir. 4 gündə oğlum yoxdur. Axtara-axtara qalmışıq. Küçələrdə qalmışam. Gecə bura gəlmişəm. 3 ailəni birdən dağıtdılar. Bacım pula görə mənlə düşmənçilik çəkir. Bacı bacının balasını bugünə qoyarmı? Düşmən bunu eləməz. Biz kənddə yaşayan adamıq. Bu nə puludur, hara puludur xəbərimiz yoxdur. Oğlumu itiriblər bilmirik, öldürüblər bilmirik. Yəqin ki, oğurluyublar. 14-cü ildə cəmi ortada olub. Qoşqanın pulunu verəsə o sıra kimin lazımdır ki mənim oğlumu tuturmaq? Qoşqanın pulunu versin, tuturmasın da. Mənim də nəyim var versin, mən demirəm, mənim xarabam var, o xarabamı da versin. İstəmirəm heç nəyilə, heç nəyilə istəmirəm. Mən prezidentin qəbuluna gedəcəm, mərhumun məzarının üstünə gedəcəm Heydər Əliyevin. O qədər bizim təsərrüfatımıza kömək elətdirib, kredit bıraqdırıb. İndi nə qalmalıyım mən? 2-3 ayın içində damar salsın, öldürsün mən. Yox. Yaşamaq da istəmirəm. Vallahi orqanlarımı da satmağa hazıram. Mən nə eləməliyəm? Hara getməliyəm? Küçələrdə qalmışam. 26 gündür urologiya get gəl, get gəl. İndi məhkəmə oldu, məhkəməyə gəlir çıxmadı. İndi ölüb bilmirəm, qalıb bilmirəm. Kim öldürdü bilmirəm. Hara qaldı, hara girdi bilmirəm. Niyə yayınıb bilmirəm məhkəmədə? O yayınmazdı. Qoşqar onu tutdurur. Qoşqanın da pulunu Elnar alıb. Elnar ilə Qoşqar bacanaqdılar. Deyirəm, ay Elnar, bunu razı salıbın, nəyimizə var, ver, yine, nə deyir. Dövlət başçısı İlham Əliyev Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinə yeni müdür təyin edib. Ölkə başçısının noyabrın 26-sında imzaladığı sərəncama əsasən Hikmət Hacıyev həmin posta təyin olunub. Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinə uzun müddət hazır ki, baş nazir Novruz Məmmədov başçılıq etmişdi. Bu il aprelin 21-də Prezident İlham Əliyev Novruz Məmmədovu baş nazir postuna təqdim edib. Parlament də bunu təsdiqləyib. Dekabrın 3-də Azərbaycanın efir məkanında kompleks profilaktika keçiriləcək. Bu barədə ölkənin telekommunikasiya bazasındakı mənbə bildirib. Kompleks profilaktika ilə əlaqədar telekanal və radioların yayımı həmin gün saat 06:00-dan 15:00-ədək dayandırılacaq. Qeyd edək ki, profilaktika işləri daha əvvəl təsdiq olunmuş cədvələ uyğun həyata keçirilir. 2018-ci ilin cədvəlinə əsasən 4 profilaktika nəzərdə tutulub. Birinci kompleks profilaktika fevralın 5-i, ikincisi iyunun 11-i, üçüncüsü isə sentyabrın 3-də keçirilib. Şəhid ailələri Prezident Administrasiyasının qarşısında qan pulu ala bilmədiklərinə görə yenidən aksiya keçirdiblər. Şəhidlər ölməz, haqqı yeyilməz! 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 Şəhidlər ölməz, haqqı yeyilməz!
Thank you.